gəlmisiniz ki, deyəm ki, xoş gəlmisiniz, amma eyni zamanda o qədər bu son zamanlar problem üstündə qalaqlanıb. Bu sözü də deyə bilmərəm, təəssüf ki. Bilirsiniz ki, biz gəlib o nöqtəyə çatmışıq ki, onu tez-tez təkrar edirik ki, sözün bitdiyi yer. Artıq bundan o yana heç nə yox. Heç nə də həm qaranlıqdır, həm dəhşətli bir vəziyyət yaranıb. Yəni, heç nədən insanı tutub içərdirlər, heç nədən demək, adekvat olmayan cəzalar verirlər və s. Biz o momentə gəlib çıxmışıq ki, üzr istəyirəm, bu məsələ çəkməliyəm, o iki sıçan düşürsüdə çabalayır, biri deyir ki, dayı biz sürüşüb düşürük də, bu xeyri yoxdur, onsuz da öləcəyik. Əlin, qolun boşaldır və südə batır, ölür. O birisi diyan var. O birisi elə çabalayır, bir də görür, ayağının altı möhkəmlənir. Yəni, süd artıq bərkiyib, qatığa çevirilir. Yəni, biz həmən momentdəyik. Nə tər olur olsun, mən bilən, biz dayanmamalıyıq, öz mübarizəmizi, mücadiləmizi eləməliyik ki, cavan bizim balalarımız heç nədə şərlənib, həbs olunmasınlar, olunanlara da nə mümkündürsə kömək edək. Bugün siyasi məhbusların müdafiə mərkəzi, belə deyək, hətta fövqəladı iclasını keçirdir. Və mən Oktay bəydən xahiş edirəm ki, geniş izahat versin son baş verən hadisələri. İndi hamınız bilirsiniz bu və ya digər formada, amma daha geniş izahat versin və bir çarə axtaraq gəlin fikirləşək ki, düşdüyümüz bu vəziyyətdən necə xilas ola bilərik, məhz xilas ola bilərik. Hürmətli xanımlar, hürmətli bəylər, əvvəl hamınızı salamlayıram və çox sağ olun ki, bugünkü toplantıya qatılırsınız. Belə deyək ki, bir vətəndaş mövqeyi nümayiş etdirirsiniz. Məndən qabaq çıxış edin İlləniz bəy məlumat verdi. Əslində, biz siyasi məhbusların müdafiə mərkəzi olaraq bu günləri, belə deyək ki, həbsdə olan siyasi məhbusların sağlıq durumu ilə bağlı məsələ müzakirə etmək istəyirdik daha çox. Təbii ki, bu da aktual bir məsələdir. Amma son zamanlar həbslərin baş verməsi, AXCP-nin iki üzvü, Xalq Cəbhəsi Partiyasının iki üzvü, Orxan Baxışlının və Seyid Mirfeyzulla bəyin həbsi, eyni zamanda həbsdə olan siyasi məhbuslara olan təzyiqlər, işgəncələr, Abbas Hüseynə olanlar, yəni bizi məcbur etdi ki, biraz biz mövzunu geniş götürək. Və təbii ki, günümüzün reallığına uyğun olaraq bu məsələlərin üzərində ölkəmiz açıqlarımızı quraq. Nə baş verir? O baş verir ki, hakimiyyət öz repressiya siyasətini davam etdirir. Bilirsiniz ki, bu yaxınlarda bizim siyasi məhbus kimi tanıdığımız və müdafiə etdiyimiz iki şəxs azadlığa çıxdı. Hər ikisi jurnalistdir. Bunlar Kanal 13 İnternet Televiziyasının Bakı Bürosunun redaktoru Əziz Orucov və 7 gün asayitinin redaktoru Cavid Şəliyev idi. Yer gəlmişdən mən bildirim ki, Cavid Şəliyev bizim toplantımızda iştirak edir. Mən bir daha keçmiş olsun demək istəyirəm. Olsun, təşəkkür edirəm. Və bu iki nəfər azadlığa çıxdı. Eyni zamanda gözlənilir ki, 28 May Cumhuriyyətin 100 illiyi ərəfəsində digər şəxslərində bu və digər formada azadlığa çıxsın. Amma görürsünüz ki, maşallah, dırnaq içində bizim hakimiyyətimiz nə qədər operativ işləyir, boşalan yerləri dərhal doldurmağa və güman olunan, azadlığa çıxacağı ehtimal olunan şəxslərə boşalacaq yerlərində indidən belə deyək ki, namizədlərini hazırlayır və repressiyanı davam etdirir. Məlumat üçün qeyd edeyim ki, mən iki nəfərin adını çəkdim, Orxan Baxışı və Seyid Mirfeyzulla bəy. Eyni zamanda bundan qabaq da iki nəfər həbs olunub. Bunların adlarını mən qeyd eləmək istəyirəm, inanclı şəxslərdən, hər ikisinin həbsində siyasi motivlər var, hal-hazır biz bunları araşdırırıq. Bunların biri, deməli, Firuzun Zeynalovdur, digəri isə, deməli, İranda təhsil alan tələbə Şamxal Eyvazovdur. Nə baş verir? Təxminən biz fikirlərimizi dedik ki, bu günləri bu repressiyalar davam edir. Xalqın içərisində öz sosial dayaqlarını itirən hakimiyyət mövcudluğunu zor gücünə saxlamaq istəyir. İnsanları qorxutmaqla saxlamaq istəyir. Və mən istəyirəm ki, bir məsələni burada sizlər üçün diqqətə çatdırım. Xüsusən Orxan Baxışı ilə bağlı. Bilirsiniz ki, Orxan bəy çox fəal bir gəncdir.
bizim öncədən tanıdığımız bir şəxsdir. Bütün proseslərdə aktiv iştirak edib və daha çox sosial şəbəkələrdə onun deməli may ayının səhv etmirəmsə 3-ündə mərhum jurnalist Elmar Hüseynovun qəbri üstündəki çıxışına görə həbs olunduğu bildirilir. Təbii ki, orada çıxış edib, sərt çıxış edib, amma bizdə olan məlumata görə Orxan Baxışlı bir müddət bundan öncə gənc fəal Fatimə xanım Mevlamlı ilə birgə keçirdiyi diktator tanda aksiyasının iştirak etdiyinə görə həbs olunub və bir növ hakimiyyət ondan bu aksiyanın iştirakındakı qisasını alır. İndi ola bilər ki, burada başqa fikirlər də ola bilər, başqa deməli, mövqələr də ola bilər. Mən sadəcə məndə olan məlumatı və öz fikirlərimi dedim. Məhz buna görə də onu, belə deyək ki, küllü miqdarda narkotika ittihamına, Cinayət Məcəlləsinin 234.3.4-cü maddəsinə deməli, ittiham edirlər. Və təbii ki, bir ay bundan öncə inzibati həbs cəzası almış, kifayət qədər polisin nəzarəti altında olan, ictimai gündəmdə olan bir şəxsin narkotika daşıması və narkotik istifadəsi olması çox gülünc bir məqamdır. Yəni, bu bir iştirək ki, mən bunu demək istəyirəm. Və həm Orxan Baxışlıya qarşı olan deməli, ittihamı biz saxta qondarma hesab edirik. Eyni zamanda Seyid Mirfeyzullah bəy, bilirsiniz ki, Xalq Cəbhəsi Partiyasının fəal üzvüdür, dializ xəstəsidir. Onun da deməli həbsində indi bizim aldığımız məlumata görə eyni maddə narkotika ittihamı irəli sürülüb və haqqında həbs qəti imkan tədbiri seçilərək deməli hər iki şəxs Küləxanda yerləşən bir sayılı Bakı İstintaq Təhsilxanasına göndərilib. Və xüsusən Seyid bəyin vəziyyəti daha ağırdır. Bizdə olan məlumata görə 234.4-3. Yox da 4 maddədir. 3 nöqtədədir. Bəli. Səbəbin ikisində eyni maddədir. Eyni. Küldüm. Bəli, küldüm davam. Və bayaq dediyimiz kimi, deməli, Seyid Mirfeyzullah bəyin səhhəti çox ağırdır. O, dializ xəstəsidir. Onun, belə deyək ki, vaxtaşı olaraq, deməli, o dializdən keçməlidir. Həttə bu 2 dəfə. Və o keçməyə tədbirdə, hətta mən o 3 dəfə keçməlidir məlumatı. 3 gündən biz keçməlidir. 3 dəfə. Və o keçməcə tədbirdə belə deyək ki, həyatını itirmək yəni təhlükəsi var. Bilirsiniz ki, yəni dializ xəstəliyi çox ağır bir xəstəlikdir və o vaxtaşı olaraq bu müalicədən keçməlidir və o müəyyən dializləri qəbul etməlidir. Amma görün hakimiyyət nə qədər qəddarlaşıb, nə qədər amansızlaşıb ki, səhhətinə ciddi problemlər olan şəxsi də siyasi mövqeyinə, baxışlarına, fikirlərinə görə absurd qondarma ittihamla həbs edir və ona fantastik cəza yəni tətbiq etməyi düşünür. Bayaqları burada deyildi yerdən kimsə dedi. Yəni bu hər iki maddə küllü miqdarda narkotikadan istifadədir və bunun deməli cəzası çoxdur. Səhv etməsə 5 ildən 12 ilə qədərdir. Və bizim praktikamızda siyasi məhbusların deməli verilən bu maddənin intervalında verilən cəzada biz həmişə görürük ki, cəzalar 6 ildən yuxarı deməli tətbiq olunur. Mən maddəm cavab. Hə, bu da deməli Hilal bəyin doğma maddəsidir. Əhsən Nuzadənin və digər deməli siyasi məhbusların da qovulma maddəsidir. Yəni biz bu məsələləri müzakirə edəcəyik. Təbii ki, siyasi məhkəmə müdafiə mərkəzi olaraq bu həbsləri pisləyirik bilməli şəkildə və hesab edirik ki, bu həbslər ölkədə aparılan repressiyanın, təqib və təzyiqlərin davamıdır. Biz bu deməli həbslərin durdurulmasını tələb edirik. Eyni zamanda həbsdə olan bütün siyasi məhbusların qeyd-şərtsiz azadlığa buraxılmasını tələb edirik. Bizim digər müzakirə edəcəyimiz məsələ bayaqları qeyd olundu. Siyasi məhbusların səhhətində olan problemlərlə bağlıdır. Bilirsiniz ki, hal-hazırda həbsdə olan siyasi məhbuslarımızdan bir xeyli adam var ki, səhhətində çox ciddi problemlər var. Artıq 2 aydan çoxdur ki, jurnalist Əfqan Sadıqovun səhhəti çox kritik vəziyyətdədir. Təəssüf ki, dəfələrlə müraciət edilməsinə baxmayaraq, bizim başladığımız siyasi məhbusları müalicə edin kampaniyasının yerli və beynəlxalq səviyyədə verdiyi əksada, çox olan tələblərə, onun özünün və yaxınlarının müraciətinə baxmayaraq, Əfqan Sadıqovun müalicəsinə imkan verilmir. Yəni, onu belə deyək ki, müalicə məsələsində aparıb müalicə etməyə imkan verilmirlər. Əksinə, onun həbsdən çıxmasına deməli, çox saylı günlər qalıb.
bugün məndə olan məlumatı 11 gün qalıb, ayın 22-si o azadlığa çıxır. 11 gün qalmasına baxmayaraq, o bu günləri hal-hazırda indi bizim toplantımız gedən saatlarda məndə olan məlumata görə Cəlilabad rayon məhkəməsindən məhkəmə önünə çıxarılır və ona qarşı rayonun əvvəlki icra başçısı tərəfindən irəli sürülmüş deməli xüsusi tam qaydasında növbəti cinayət işi açılıb və onun belə deyək ki, həbsdən buraxmaq istəmirlər. Və sonuncu məhkəməsində onun durumu o qədər kritik olub ki, hətta hakim özü onun səhvini nəzərə alaraq məhkəməni təxirə salıb. Siz fikir verirsiniz, yəni bu vəziyyətdə belə insanları cəzalandırmaq, onları həbsdən buraxmamaq kimi bir tendensiya davam etməkdədir. Digər siyasi məhbuslarla bağlı ömürlük həbsə məhkum olunmuş Elçin Ermənistanovun səhhətində çox ciddi problemlər var, bilirsiniz. Və artıq o adam 23 ildən çoxdur məndə olan məlumata görə. Səhvimizdə 1995-ci ildə anın hasilindən sonra həbs olunub. Bu adam həbsdədir və tək onun yox, uzun müddətə bu qədər həbsdə olan insanların səhhətində problemlərin yaranması çox labüddür və üstəyə qədər Azərbaycan həbsxanalarında. Hələ o insanlar çox böyük deyək ki, hünər sahibidirlər ki, sağlam bədən, sağlam ruh sahibidirlər ki, bu müddətdə öz varlıqlarını, mövzularını qoruyub saxlaya bilirlər. Eyni zamanda həbs olan digərlərdən, biz bunu ikisini demişik, amma bir daha vurulamaq istəyirik. Nardaran məhbuslarından Şamil Əbdüləliyev, bilirsiniz ki, bədəndə neçə vaxtdır güllə yarası gəzdirir, Cabbar Cabbarlı, hazırda yataq xəstəsi olan Əbülfəz Bünyatov və eyni zamanda 2 ildən çoxdur ki, yenə müalicə oluna bilməyən, amma səhhətində ciddi problemlər olan İslam Partiyasının deməli, üzvü Ruhullah Axundzadə və adlarını çəkmədiyim digər deməli, siyasi məhbuslar var ki, Gözəl Bayramlıdır, Əfqan Muxtarlıdır və başqa bizim həbsdə olan siyasi məhbuslarımız ki, onlar səhhətlərində olan problemlərdən ciddi əziyyət çəkirlər. Amma çox təəssüflər olsun ki, hakimiyyət onları müalicə məsələsinə köçürüb, onların müalicə olmasına imkan və şərait yaratmır. Təbii ki, bütün bunların hamısı ancaq ona xidmət edir ki, Azərbaycanda haqqı, hüququnu qoruyan, azad söz deyən, fərqli düşünən insanlara qarşı bir diskriminasiya var, bir amansız rəftar var, bir qısasçılıq var ki, bu günləri biz həm həbsdə olan siyasi məhbusların səhhətində olan problemlərlə bağlı məsələ biz bunu görürük, eyni zamanda repressiyayla bağlı məsələ görürük bunu. Sonuncu məsələ bizim bayaqlar qeydədiyimiz işgəncələrlə bağlı məsələdir. Bilirsiniz ki, bu hakimiyyət insanları ictimai-siyasi fəaliyyətinə, baxışlarına görə təkcə şərdir, həbs etmək işini bitirmiş hesab etmir. Onların həbsxanalarda bu və digər formada aşağılanmasına, təzyiqlərə məruz qalmasına, işgəncələrə məruz qalmasına da deməli, rəvac verir və bu istiqamətdə işini aparır. Bilirsiniz ki, artıq neçənci dəfədir ki, Nardaran məhbuslarına olan Müsəlman Birliyi Hərəkatının fəal üzvü Abbas Hüseyin Qobustan Qapalı Həbsxanasında işgəncələrə məruz qalır və bizim aldığımız məlumata görə dünən də bu işgəncələr davam edir. Təsəvvür edirsiniz ki, bu insanı qolları bağlı şəkildə yəni, döyüblər, inciliblər və bundan əvvəlki vaxtda onu çarmıxa çəkmişdilər. Bilirsiniz, insanları, məhbusları, xüsusən cəmiyyətdən tərzid olunmuş, qapalı yerdə saxlanılan məhbusları çarmıxa çəkib onları işgəncə vermək, bu 16, 17-ci, 18-ci əsrlərdə olmuş bir hadisələrdir ki, bu günləri Azərbaycan hakimiyyəti çox təəssüf ki, bizim həbsdə olan siyasi məhbuslarımıza qarşı bu deyək ki, hərəkətləri, bu vandalizmi tətbiq edir. Mən yenə deyirəm ki, ona görə tətbiq edir ki, insanları qorxutsun, insanların barədə çəkindirsin, amma belə deyək ki, artıq bu əks effekt verir, bu merang effekt verir və insanlar öz mübarizələrini davam etdirirlər. Burada Abbas Hüseynin anası iştirak edir, yəqin fikirlərini bildirəcək, Qorxan Baxışın anası iştirak edir, digər siyasi məhbus ailələr iştirak edir və bizim ictimai-siyasi fəallarımız, ziyalarımız iştirak edir, mətbuat işləri iştirak edir. Mən hesab edirəm ki, bir maraqlı və vacibli bir müzakirəmiz alınacaq və sonda onu da mən qeydləmək istəyirəm, yəqin özü məlumat verər. Abbas Hüseynə işgəncə verən şəxslər onu ölümlə təhdid edirlər və onun kənardan müdafiə olmamasını tələb edirlər. Amma biz bunu təbii ki, davam etdirəcəyik və sonuncu, deməli, Sahil Rzayevlə bağlı mən qeydləmək istəyirəm. Sahil Rzayevin anası burada iştirak edir. Sahil Rzayev, bilirsiniz ki, səhhətində ciddi problem olan şəxslərdən biridir. Eyni zamanda o təzyiqlərə və işgəncələrə məruz qalmış şəxslərdən biridir.
o Milli Şuranın deməli mitinglərinə çağırış etdiyi ərpədən sonra ona bu təzyiqlər başlayıb və hal-hazırda məndə olan məlumata görə o Tubzon deyilən yerə köçürülüb. Bilirsiniz ki, bu yerin özü çox müəmmalı və çox ağır bir yerdir. Onun da tarihlə bağlı biz narahatıq və anasını dəvət eləmişik Sahil bəyin. Ümid edirəm ki, o bizə son məlumatları verəcək və sizlərlə bölüşəcək. Bu həbslər repressiyadır, insanları cəmiyyətə qorxutmağa xidmət edir, amma cəmiyyət qorxan deyil, yaxın tarixə baxsınlar, heç bir qorxu, heç bir zorakalıq xalqın azadlıq və demokratiya uğrunda apardığı mübarizəni sustura bilmir və dayandıra bilmir.